Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Koronavirusu yoluxduğu üçün xəstəxanaya yerləşdirilən xalq artisti rejissor Ramiz Əzizbəylinin vəziyyəti ağırlaşıb. Bu barədə Lent Azı 72 yaşlı xalq artistinin qızı Xədicə Əzizbəyli bildirib. Onun sözlərinə görə atasının vəziyyəti ağır olaraq qalır. Atam mayın 28-dən reanimasiyaya yerləşdirilib. Vəziyyəti indi ağırdır. Onun bir neçə xəstəliyi var, ona görə də vəziyyəti belədir. Ümid Allahadır. Xatırladaq ki, xalq artisti Ramiz Əzizbəyli 3 dəfə insult keçirib. O uzun müddətdir yüksək qan təzyiqi və şəkərdən əziyyət çəkib. Onun ayaqları barmaq hissədən amputasiya olunub.